Salam, hər vaxtınız xeyir. Kanal 13 İnternet Televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Bugünkü qonağımız ilahiyyatçı Fərid Abdulladır. Fərid bəy, hər vaxtınız xeyir, xoş gəlmişsiniz studiyamıza. Yer gəlmişəm, bayramınız mübarək. Sizə nə var? Biz bugünlərim Ramazan bayramı və eyni zamanda nəfislə mübarizə haqda danışacağıq. Fərid bəy, elə başlayaq, bilməyənlər bir daha bilsinlər, Ramazanın, oruç tutmağın məğzi nədir? Bax, bu sualla başlayaq, sonra davam edək. Biz bilirik ki, öncədən orucluq sırf İslam dini ilə bağlı deyil. Bizdən öncəki ümmətlər də oruc tutmuşlar bu haqda. Quran ayəsi də vardır. Hətta bizdən öncəki ümmətlər də orucun şərtlərində də biraz çox çətin şərtlər olmuşdur. Allahın rəhməti sayəsində daha sonra müsəlmanlar da oruc vacib edildikdən sonra tutmuşlar. Və Allah-u Teala bunu bir əmr etdikdən sonra orucun nəticəsində deyir ki, ola bilsin ki, siz təqvalı olasınız. Orucluq bir proqramdır, çox gözəl bir proqramdır. Biz diqqət etsək görərik ki, əksər insanlar həyatını nizamsız şəkildə yaşayırlar. Amma oruç tutduqda görərik ki, bu insanların həyatında olduqca əhəmiyyətli nizami quruluş yaranır. İnsanlar vaxtı-vaxtında yuxudan durmağı öyrənirlər, öz qidalarına fikir verirlər, hətta özlərini əxlaqi baxımdan düzəltməyə çalışırlar. Ona qədər də belə bir hallar insanda təqva yaradan amillərdəndir, insanı xüsusi nizamla tərbiyələndirir və başqa ayələrdəki kimi göründüyünə görə Allah təqvaya çox üstünlük vermişdir və insan əgərləri yüksək səviyyədə orucun tutsa, təqvalı bəndələrdən olsa və nəticədə Allahın yanında ən hörmətli məqama çatacaqdır. Bu, oruc tutmaq nəfslə mübarizədir, deyirlər. Bəli, bəli. Çünki əgərləri məsələdə təqva varsa, sözsüz ki, nəfslə mübarizə də vardır. Orucluqda da biz görürük ki, onun hədəflərindən biri həm də bəzi müəyyən şeylərdən müəyyən vaxt kəsimi arasında çəkinməkdir. Özü də o şeylərdən çəkinməkdir ki, əksəriyyətin biz adi günlərdə edirik. Məsələn, yeyib içməkdir. Sözsüz ki, halal şeylərdən yeyib içməyi heç zaman Allah bizə qadağan etməyib. Lakin orucluqda insan çəkinir. Hətta ömür billah siqaret asılılığından qalan insanlar da bir də görərsiniz ki, orucluqda siqareti kənara qoyurlar. Bu həm də bizə göstərir ki, insan həm maddi, həm mənəvi baxımından özü-özünə nəzarət edə bilir. Bu, adi vaxtlarda etdiyi bəhanələrdən başqa bir şeydir. İnsanın özünü tanıtdırır, insanın öz daxili potensialını üzə çıxartır, hissiyatın üzə çıxartır. Ona görə də biz deyərdik ki, orucluğun insana verdiyi ən böyük dəyərlərdən biri də məhz insanın öz nəfsi üzərində hakim olma iqtidarıdır. Bu bir sınaq dövrü kimi, yəni 12 aydan yalnız bir ay tapşırılır insanlara, eyni zamanda dediniz ki, başqa ümmətlərdə də olub bu, nəfsinə mübarizə aparsınlar. Amma digər aylarda insanlar bu nəfsinə mübarizəni, belə deyək, aparmalı deyillərmi? Bilirsinizmi, biz məsələyə tam bir kökdən baxa bilmərik ki, sırf orucluq bu missiyanı keçirdir. Biz ilin 12 aylarına baxsaq, düzdür, biz indi miladi təqvimdən gedirik. İslam ümməti hicri qəməri tarixi ilə də gedirlər və hər bir ayın xüsusi bir proqramı vardır. Məhz İslam dininin də mükəmməlliyindən biri də odur ki, onun sırf orucluq proqramı yoxdur. Onun bir sıra proqramları da vardır. Məsəl üçün, İslam dini yeganə dindir ki, o tələb etmir özünə qarşı diqqəti, əksinə öz-öz xidmətlərin təqdim edir bəşəriyyətə. Ona görə də orucluq sadəcə bir aydır. Bunun həcc ayının mövsümü var, bunun qurbanlıq bayramı mövsümü var, bunun sair, misal üçün namaz kimi, sair kimi proqramları var. Elementar Quran ayəsində var ki, namaz insanı çirkinliklərdən, pozğunçuluqlardan, pis işlərdən çəkindir. Bu özü də bir proqramdır və xüsusi mövsümə baxmır. Hər gün
icra olunur və çox gözəldir ki, hələ indiyənə qədər biz bir insan görmərik ki, yəni buna etiqad bəsləyən ki, namaz qılmaqdan bəhsin. Heç biz, məsəl üçün, eyni şeyləri eləsək mütəmadə olaraq bizdə bezmə yaranar. Lakin namazın xüsusi rükətlərdə olması, gün aşırı müəyyən vaxtlarda olması s. ilaxır insan heç vaxt onun yorğunluğunu hiss etmir və yaxud da ki, bezmir namazına. Əksinə, insan o da düstur verilib. Əgər insan pis işlərdən çəkinirsə, öz nəfsində dəyişiklik görürsə, görür ki, bu əvvəllər başqa insan idi. Namaz qıldıqdan sonra bir növ aydınlaşıb, deməli, onun namazı da qəbuldur. Artıq bu, buna fayda verir. Ona görə də orucluq sadəcə bir proqramdır. İslam dininin sair proqramları da vardır. Fərq bəy, mən əsas istəyirəm ki, təbliğati deyil, marifləndirmə üzərində qurulsun bizim verilişimiz. Sizdən də xahiş edəcəm ki, yəni, reallığa baxaraq sualları cavablandırasınız. Mən bundan əvvəlki sualını axıdan vermədim Fərid bəy, çünki Azərbaycanda, ümumiyyətlə dünyanın bir çox yerlərində belədir ki, müsəlman ölkələrində deyək, belədir ki, 11 ay hər bir işi görürlər, hər bir günaha batırlar, nəfslərlə mübarizə aparmırlar, bizim kimi ölkələr çoxdur, rüşvət alırlar və yaxud da ki, rüşvət verirlər və yaxud da kimisə haqqına girirlər. Ancaq 11 ay olanda Ramazan gəldikdə, aha, günahlarımız yuyulacaq, oruç tutaq, günahlarımız yuyulacaq deyə bu məqsədlə bunu edirlər. Sanki Allah qarşısında təmizlənmək üçün. Bir ay oldu, bəs edir. Bax, buna münasibətinizi bilmək istəyərdim. Bu, təkcə, misal üçün, bu tənqid sırf Ramazan ayına aid olunmur, sair əməllərdə də olur. Misal üçün, məhrəmli ayda gələndə bu tənqidlər olur, həc mövsümü də gələndə bu tənqidlər olunur. Lakin, demək ki, nəsə yerində deyil. Bəli. Əslində, buna baxsaq, burada bir incə detal vardır ki, nə üçün məhz bir dənə haşiyə çıxır? Buyurun. Məsələn, psixoloqlar deyirlər ki, ayın nə qədər işıqlı tərəfi görsənirsə, onun bir o qədər qaranlıq tərəfini biz görmürük. Sözsüz ki, insan əgərləri özü çirkin insandırsa, o müqəddəs bir şeyə tərəf özünü onun içərisində gizlətməyə çalışacaq. Bəli, tamamilə razıyıq ki, o qədər əksər insanlar vardır ki, özlərini sırf təmizlik baxımından göstərirlər. Bir zamanlar var idi ki, məsələn, namaz qılan insan adın eşitsəydilər, ona hər yanda iş verilərdi və yaxud da ki, hər zaman hörmət edilərdi. Bəli, bu danılmaz faktor. Amma illər keçdikdən sonra insanların nəzəri əksəriyyətini dəyişdi. Çünki o qədər istifadə edən insanlar oldu ki, mən məsəl üçün əsgərlikdə olan insanlarla da danışıram, onların arasında sırf ixlaslı insanlar olur ki, hətta hərbi hissə ilə danışıqlar aparırlar və özlərinə namaz qılmağa yer ayırmağa müvəffəq olurlar, oruç tutmaq üçün çalışırlar və onlar 2-3 nəfər əl-ələ verib əziyyət çəkirlər. Bir də görürsünüz ki, bəzilər görür ki, abıların asudə vaxtları var. Bunlar buna nail olduqdan sonra bir də görürlər ki, arxalarından bir 30 nəfər, 40 nəfər insan var. İstirahət etsinlər, yayınsınlar deyənə, məsələn, deyirlər, gedim namaz qılım. Onlar da hörmət edirlər, deyirlər, buyur, gedirlər, görürlər, yarım saatda çıxmır, uzanıb özü üçün dincər, heç namaz da qılmır. Sözsüz ki, belə insanlar var və nəticədə də biz görürük ki, o zəhmət çəkən oğlanlar sonradan o söz altında qalırlar. Deyirlər, bax, qardaş, biz sizin üçün şərait yaratdıq. Sizin ardınızda neçə nəfər indi bu cür düzgün hərəkət eləmirlər, yayınırlar. İndi bax, siz dediyinizə görə, ancaq biz məhz bu hallar baş verir deyənə ümumi bir qanun da çıxarta bilmərik ki, il 12 ay bu işlə məşğul olur. Tək ki, əgərləri bu insan çəkiləcək, çəkinəcəksə, çəkinsin. Zatən çəkinməyən insanlar ki, ibadətə... Sadəcə, mən onların beyni ilə olub ki, 11 ay nə istəsən eləmək olar, bir ay günahımız yuyulacaq. Bu, onların yəqin ki, yanlış bir təbliğatın nəticəsidir. Məsələn, orucluqla bağlı elə insanlar olub ki, var iki dənə dini aspekt var. Var Allahın əmr etdiyi, göndərdiyi din, bir də var insanların öz xəyalında yaratdığı din. Məsəl üçün, bu orucluq ayında elə bir əməllər, elə bir oldu ki, xalqın bir hissəsi özündən adət-ənənələr kəşf edib.
və onlara uyğun olaraq öz oruclarını tuturlar. Soruşanda ki, niyə əsasən? Axı, heç bir yanda belə şeylər yoxdur, siz bunları keçirirsiniz. Belə insanlar bu cürlərdə edirlər. İndi bu siz dediyiniz sözlərdə də sözsüz ki, həqiqət var. Görürsünüz, siz o insanları tanıyırsınız. Çünki ibadətin şərtlərindən biri odur ki, insan riya qəssi ilə ibadət etməməlidir. Əgər etsə, zatən qəbul deyil. Əgər bir insan özünü göstərmək üçün və yaxud da hansısa nümunələrə görə eləyirsə, sözsüz ki, onun ibadəti qəbul deyil. Lakin biz də deyə bilmərik ki, sən bu işi görmə. Biz deyirik, amma görürük. Nəticədə də ki, ilahi ədalət elə olur ki, belə insanlar ifşa olur hər zaman. O görürsünüz, özünüz görürsünüz, dəfələrlə görürsünüz, biz də görürük. Həmin insanlar olmur. Və şükür Allah ki, bəzi insanlar da var ki, ədalət meyyarlarını qoruyurlar və düşünürlər ki, bütün insanlar belədir. Misal üçün, işit hadisələrini görsün, onun sayəsində bəzi insanlar var ki, İslama bütövlüklə nifrət edir. Mərbəli. Amma bəzi insanlar deyir ki, axı, Azərbaycanda müsəlmanlar vardır. Bəs bunlar niyə axı belə hüquqa çıxartmırlar? Və yaxud da sair ölkələrdə də bu cürdür. Onun ki, əsas meyyar budur ki, bu cür insanların dində xüsusi bir elə bir potensial var ki, ondan siyasi maraqlar üçün də istifadə etmək olur. Ondan fərdi gəlir üçün də, çıxarışlar üçün də istifadə etmək olur. Ona görə nəticədə siz də dediyiniz kimi 11 ay, indi Ramazan qurtaracaq, ondan sonra məhrəmli mövsümü başlayacaq s. Bu insanlar hər zaman da olacaq. Biz özümüz görürük, hər zaman deyirlər ki, mən özüm dəfələrlə görmüşəm, elə təqdimat edib ki, mən elə bilmişəm, bu həqiqətən Allah bəndəsidir. Lakin sonradan görmüşəm ki, yox, xeyr, bu heç də bu cür deyil. Hətta bəzi bir dənə də haşiyə çıxım ki, bir savadlı ruhani var idi. O ruhaninin yanına gəldilər, dedilər ki, hacı bəs filan kəslər var idi, məsciddən çıxdılar, söyüş söydülər. Misal üçün ki, filan namaz qılan belə söyüş söydü, filan namaz qılan misal üçün yad bir qıza baxdı, elədi, deyirdilər. Sonradan həmin axund onlara dedi ki, bu sizin günahınızdır. Siz niyə hər çatan insana hacı deyirsiniz, hər çatan insana mömin deyirsiniz, sair ilaxır deyirsiniz ki, sonradan siz özünüz də gəlib bu cür nəticəyə gələsiniz. Ona görə bunlar bir xüsusi bir ifadəmə görə üzr istəyirəm, intim məsələlərdir. Bu namaz qılmaq fərd üçündür. İndi cəmaat namazını qoyuram. Oruc da insanın fərdi üçündür. İnsanın özünü islah etmək üçündür. Əgər bu insan özünü islah edə bilməyəcəksə, başqalarını da edə bilməyəcək. Sözsüz ki, biz görürük, ailələrdə də var, cəmiyyətdə də var, sahirdə, ilaxırda da var. İslam dini də həmişə heç vaxt insana demir ki, Quran ayəsi də var ki, Allah Taala öz dinini göndərir və o dinini öz Peyğəmbəri vasitəsilə göndərir. Biz insanların boynuna düşmür ki, hansısa bir dinin dilmansıqını edək və yaxud da ki, onun müdafiəsinə qalxaq. Bizim öhdəmizə duran ən əsası özümüzə cavabdeh olmaq, özlərimizdə işləmək, ondan sonra düzgün övlad tərbiyə eləmək, gözəl ailə mühiti gözəl ailə mühiti qurmaq və cəmiyyətə də bir yararlı insan olmaqdır. Ona görə siz dediyiniz mənfi arqumentlər var, bəli. Lakin biz çarəsizlikdən indi onlar, o cür insanlar var deyənə, bu cür insanlar Peyğəmbərin də dövründə olublar. İndi var deyənə biz çalışmalıyıq ki, bu insanların zehnində bu dinin müqəddəs ayinlərinə xələl gəlməsin. Gələk Ramazan ayına. Bəli. Ramazan ayında da belə insanlara rast gəlinir. Hansı ki, ümumiyyətlə, bütün il boyu o namaz da qılır, ibadətin də edir, orucun da vaxtı-vaxtında tutur. Amma bu əməllərin, bu insanların əməlləri başdan ayağa yanlışdır. Bu adamlar haqsızlıq maşınında işləyirlər, haqsızlıq köləsidirlər, belə deyək. Susurlar və yaxud da ki, haram yeyirlər. Bu insanların ibadəti sizcə qəbuldurmu? Məsələn, fitrə zəkatı bilirsiniz ki, orucluğun bitdikdən sonra çıxarılır. Onun şərtlərindən biri fitrə zəkatının insanın halal pulundan çıxarılmasıdır.
Fitrə zəkatı özünü göstərmək üçün deyil. Məsəl üçün kimsə çıxarsın ki, mən 50 manat verirəm, 100 manat verirəm. Bu cür deyil. Ümumiyyətlə bilinməməlidir verildikləri. Bəli, hətta deyilir ki, sən bəzən görürsən ki, insanlar deyir ki, mən fitrə çıxardım. İndi bəzən sual verirlər ki, ola bilər ki, sən bir insana fitrə verəsən və ona deməyəsən ki, fitrədir. Ola bilər ki, kiminsə deyərsən ehtiyaclı adama ki, bu fitrədir, onun xətrinə deyər, götürməz. Misal üçün, fitrənin kimə verilməsi baxımından həmişə qohumların arasında və yaxud da ki, qonşuların arasında elm əhli, tələbə şəxslər öndə tutulur. Hər zaman deyilir ki, o insanlar əsas tutulmur ki, küçədə əl açsınlar ki, məsələn. Elə o qədər qürurlu insanlar var ki, bəlkə də yeməyə axşama çörəkləri yoxdur. Bu cür insanlara, bu dinin alternativ təmiz bir faktoru. İndi gəlir biz baxaq ki, iftar keçirilən iftar məclislərinə. O qədər dəbdəbə, o qədər zənginlik, bunu kameralara çəkirlər, sanki bunu edirlər. Bəli, mən razıyam. İnsan 10 əmər görsün, birini kamera ilə çəkib ictimailəşdirsin, amma 9-un eləməsin. Çünki Quranda, misal üçün, sədəqələrdən danışılanda həm gizlində verilən sədəqələrdən danışılır, həm aşkarda verilən sədəqələrdən danışılır. Bəzi yerlərdə aşkardan vermək yaxşıdır. Məsələn, kiməsə... Mən dostlarım, yaxşı imkanlı dostlarımdır, deyilir ki, kiməsə yardım yığılır. Mən cibimə əlimi cibimə atıram, 50 manat qoyuram. Və mənim yanımdakı dostlarım da mənə baxdılar, onlar da çıxarıb 50 manat qoyacaqlar. Sözsüz ki, hamısı imkanlı adamlardan gedirsə. Bu, mənim açıq bir jest etməyim ona imkan yaratdı ki, hamını xeyrxahlığa çəkdim. Lakin bir də var ki, fərdi olunan əməllərdir. Ki, biz böyük din xadimlərindən də görmüşük ki, gecə vaxtları hətta insanlar bilmədən belə qapılarını döyüblər, ərzaqını qoyublar, gediblər. Səmin insanlar bilmiblər ki, kimdir? Bu xeyrxalq adamlar kimdir. Bu cür insanlar var. Lakin siz dediyiniz kimi görürsünüz ki, nəticədə elə deyil. Bəzi insanlar var ki... Bütün İlqoy Sələmlə dolanıb, amma yəni... Bilirsiniz mi? Bu, siz, haramla dolanıb, amma yəni kimisə haqqına girib. Misal üçün, bəzi yerlərə ziyarətlərə gedirlər, sahir gedirlər. Mənim özümə də yazanlar var ki, xahiş edirəm, dua edin ki, övladım universitetə geçsin. Bir məşhur bir əhvalat vardı, deyir, bir övlad gəlir nənəsinə, deyir ki, nənə, qurban olun, mənə dua elə sabah imtihanımdır. Nənə də deyir ki, Allah sənin zəhmətini nəvəzin versin bala. Səhəri gün nəvə deyir ki, imtihandan kesildim. Biz Allahın ədalət sifətinin ən çox müzakirə olduğu bir onun atributudur. Biz bilirik. Ədalət varsa, deməli, insan zülmü də tanıyır. Biz Allahı zülümkar kimi əgər tanıyırıqsa ki, mən dərs oxumamışam, hansısa bir duanla gedəcəm və yüksək məqama çatacaq. Bu, Allah haqqında səhv anlayışdır. İnsan gəlir buna layiq olsun. Və yaxud da ki, bəzi insanlar görürsünüz ki, qonşunun Wi-Fi-ni sındırırlar, girirlər. Bu insan sabahları necə haqq ədalətdən danışa bilər, necə qanuna riayətdən danışar, küçəni zibilləyirlər. Bilirsiniz ki, mən misal üçün fikir verirəm də ki, bacarırlar ki, güya zirənklik eləsinlər ki, həmən bunu bacardım, zirənklik elədim, əşi bacarır, öz mənfəəti və elə. Sözsüz ki, bu belə deyil. Bu dediyiniz kimi insanlar bəzi... Hətta Ramazanda da çəkinirlər, söhbət bundan gelir. Bəli, bir... Amma oruçların, namazların qılırlar və tuturlar yəni. Bəli, poliklinikaya getmişdim. Orada bir nəfər var idi, arayış götürmək istəyirdi. Götürdü, 10 manat, misal üçün, şirinlik kimi verdi ki, sən Allah ki, mən ora-bura rəngənə, sair yerlərə getməyim, məni yola ver geçsin. Orada da o həkim də qəşən sözdür ki, axı siz niyə sağlamlığınızın canına qalmırsınız? Get bir rəngənlən, çıx görgünən, sənin salatın nədir? Tez bazar bir dənə bu sənəti alasan. Get analizlər bir ver, bax ki, indi sözsüz ki, indi biz deyə bilmərik ki, bu cür, ki, hər bir yanda bu cürdür. Sözsüz ki, bu cür, yəni yaxşı həkimlər də var ki, insanlara dəvət edir ki, gediz bir zəhmət çəkin. Əgərləri biz buna şərait yaradırıqsa, əgərləri biz bu günləri rüşvətə meyil veririksə, əgər biz bu günləri qonşunun haqqını tapdalayırıqsa, sair ediriksə, bu o deməkdir ki, bu, nə orucun bizə faydası var. Haqsızlığa sürüksə yəqin ki,
Bəli, bizim nə oruca bunun faydası var, nə orucun bizə faydası var, nə mənada. Yəni, biz tutduğumuz oruc əslində orucdur. Biz heç orucu tanımamışıq. Biz əslində heç namaz bilmirik ki, nədir. Ona görə insanlar nə sərf edirsə, onu edirlər. Din ona pis baxır. Bu günləri insan qorxur ki, sabahları insan öz ehtiyacına görə gedər, hər şeydə ibadət edər. Necə ki, biz görürük ki, bəzən cavan insanlar da elə gedib dinlərə, təriqətlərə ibadət edirlər. Elə bir missioner və yaxud da ki, elə bir bədbəli düşüncəli insanların əllərinin altında işləyirlər ki, baxırsınız ki, bunlar səhvdir. Necə ola bilər ki, bunlar bu cür düşünərlər? Ona görə ki, bu dediyiniz kimi, əyərləri düzgün həyatı yaşayan insan üçün müqəddəs ali dəyərlər var. Allah insanı fərq qoymur. Misal üçün, hədislərin birində Peyğəmbərdən var ki, hətta lənət edir ki, o insana ki, onun kasıbla varlı insan arasındakı salamının fərqi olsun. Sən varlı insana xüsusi ilə bir salam verəsən, kasıba da ayrıca. Ona görə bu dediyiniz tənqidlərin hamısının cavabı var. Lakin çox təəssüflər olsun ki, biz ha nə qədər dedisək, insanın xüsusi bir aurası. Əgər bir insanda Allah xofu yoxdursa, o qəbul olunmur. O dediyiniz kimi, bəzi hədislərdə də vardır ki, bəzən görərsiniz ki, bir əyalətə Allah bəla nazil edər. Orada 3-4 mömin olar, onlar da bəlaya müftələ olarlar. Deyərlər ki, niyə görə? Deyər ki, axı, burada pis işlərlə məşğul olan insanlar vardı və bu insanlar da onlara göz yumdular. Səslərini çıxartmadılar, demədilər. Hətta bəzən deyirlər ki, bir insanın gülməyi, təbəssümü, kiminsə günah etməsinə, zülm etməsinə səbəb olacaqsa, həmin insanın o təbəssümü də düzgün deyil, qadağan olunub. Ona görə insanlar, normal bir insan, haqq ədalətə inanan insan heç zaman nə zülm qarşısında susmur, nə və yaxud da ki, hər bir şeyə göz yumub, fərdi öz mənfəət və qazancılarına da etmir. Ona görə bəzən, İslam da buyurur ki, bəzən insan öz fərdi mənafiyindən keçib, hətta cəmaatın rifahı üçün də çalışmalıdır. Fərd bəy, siz toxundunuz, bəzi insanlar bundan hörmət qazanmaq üçün, dindən belə deyək, dindar olmaqdan, bu adı üstünə götürməkdən, hörmət qazanmaq üçün bir imic xatirinə də edirlər bu addımları. Bunların, belə deyək, maskasının cırılma anı varmı? Var təbii ki, biz maraqlıdır ki, bəzi kanalların özündə ki, bu Rusiyadan, sair yerlərdən sirayət oldu ki, bu ekstrasens, sair insanlar. Maraqlıdır ki, onların təbliği getdi. Bütün cəmaat gəldi, töküldü onların üstünə. Hər şeyə bir də çıxım ki, mən bu yaxın bir müddət qabaq bir statistika oxumuşdum. Ən çox xərclənilən pul bu ekstrasens, falçı sayrərədir. Özə ki, ən çoxunda xərcləyənlər qadınlardır. Xərcləyirlər, çünki onlar emosional da onları allatmaq çox rahatdır. Alladırlar ki, qurban olum, nə düşün eləyərəm, nə düşün eləyərəm, filan işim düzəlsin. Yəni, bu insanlar üçün də belə baxsın, ədalət şərt döyür. Tək mən deyən olsun. Nə olur olsun, ancaq mən deyən olsun. Əslində, bu cür deyil axı. Bunların reklamı getdi. Sonra nəticədə nə oldu? Neçəsin biz eşidirik ki, həbs olundu. Vaxtı ikən bunlara rəvac verildi, tanıtdırıldı. Və əksəriyyəti də hacı falan adı altında gizlənmişdi. Çox gözəldir, cəmaat da inanırlar. Hamısı da dəfələrlə deyirlər ki, həcc adın çəkirlər, Allah adın çəkirlər. Amma o insanların həyatına baxsaq, misal üçün onların imanlı həyat tərzi keçirdiklərini mənim hələ də qulağıma gəlib çatmıyor. Kimsə düşün ki, bu insanları biz görmüşük, ibadət əhlidir, s. Hər dəfə televizora çıxırlar, deyirlər ki, biz neçə nəfəri oxutdururuq, biz nə bilim xeyriyə işi görürük, həcdə olmuşuq filan. Bunları niyə deyirsiniz? Bunlar sizin Allah arasında olan işlərdir. Tuturlar, həbs edirlər və bu dəqiqə mən misal üçün sosial şəbəkələrdə də görmüşəm ki, çox bu parapsixoloqlardır, nə bilim, cin çıxartanlardır, sairlərdir. İnsanların mənəvi hissləri ilə oynayırlar. Mənə o qədər insanlar müraciət edib, məsəl üçün, Quran açdırmaqla bağlı.
evlənmək istəyirik, Quran açdırmaq istəyirik. Görəsən, Quranda bizim nə haqqda deyirlər bizə. Bilirsiniz, onlara başa salanda ki, bu səhvdir, inanmırlar. Adam az qala ki, bəs deyirlər, bəs filan kəslər bunlarla məşğul olur. Sən deyirsən, Quran fal kitabı deyir axı. Quran sənə həyatın proqramın yaşadır. Quran sənə kitab açıb, misal üçün, bu qadınla evlənim, bu qadınla evlənməyim. Belə həyat tərzi, belə insan həyat yoldaşını seçməyə Allah bu cür buyurub ki, sən bu cür zənn gümanla yaşayasın. Allah insana ağıl verib, məşvərət verməyə deyib. Misal üçün, və yaxud da ki, sair insanlar var ki, müraciət edirlər ki, işləri uğursuz gətirir. Bir nəfər mənə yazmışdı ki, cadu deyilən şey düzdür, var. Deyirəm ki, qardaş, niyə görə bu qənaətə gəlmişsən? Deyir ki, hara əlimi atıram, qara gəlir. Deyir, mən iş tapmıram. Deyirəm ki, qardaş, zaman olub ki, mən aylarla, misal üçün, işsiz qalmışam. Mənim kimi onlarla oğlanlar, qızlar var ki, mən onların içərisindəyim, işsizdirlər. Bu insanlar evə çölə aparmağa pul tapa bilmirlər. Bu insanlara da cadu olunub. Qardaş, sən gözü açsan, görəcəksən ki, cəmiyyətin əksəriyyəti sənin günündədir. Sən belə deyə bilməzsən ki, mən sənə cadu, onda bu qədər hamıya cadu olunub. Xeyr, insan olub müəyyən indi çətinliklər var, adam başa düşür ki, iş tapmaq rahat döyür, o qədər də sair ilaxır. Amma bu qənaətə gəlmir. İndi insanlar, o deyirsiniz ki, maska cırılmağa deyirsiniz, yaxşı reklam sair buraxırlar, edirlər, klientlər yığırlar, pulları yığırlar. Nəticədə işlər alınmır, bir, birini ört bastır edirlər, ikini, üçü, artıq 10-15 olanda çıxır üzə. Ona görə bunların çox uzun müddətdə çəkmir. Bu yaxınlarda da Rusiya kanalı, mən YouTube kanalından görmüşüm ki, özləri reklamla artırmışdılar bu ekstrasensləri, sahib baxıcıları, ilaxınları. Sonradan çıxır ki, bu bir biznesdir, bu cəmaatı alladırlar, necə onlar haqqında məlumatlar toplayırlar, sahib ilaxın. Lakin yenə də insanlar onlarla gedirlər. Bu o deməkdir ki, düzgün insanlarımız azdır. Ki, onlarla danışsınlar, desinlər ki, o cür deyil. Zamanında, misal üçün, Peyğəmbərin zamanında elə idi ki, bizdə o qardaşlıq da itib gedib. Amma bunu qeyd edim ki, xeyrxalq insanlarımız həqiqətən vardır. Qan vermə kampaniyaları keçirdilər. Misal üçün, oruçluqda oldular ki, kampaniyalar keçirdilər ki, fəqir füqaraların evlərinə ərzaq apardılar, daşıdılar. Heç seslərini də çıxartmırlar. Var belə insanlar, amma azdır. Nə edə ki, belə insanlar azdır ki, cəmiyyətlə işləyən insanlarımız azdır. Fərd bəy, son sualımı vermək istəyirəm. Biz bayram günündəyik, bayram günü söhbət edirik. Həbsdən söhbət düşdü, amma bəzi insanlar da var ki, sizin həmkarlarınız var ki, öz bildikləri yol uğrunda həbs həyatı yaşayırlar. Onlar bayramı hazırda həbsxanada keçirmək istəyirlər. Söhbət vicdan məhbuslarından gedir. Onlarla bağlı fikirləriniz nədir? Onlarla bağlı fikirlərim odur ki, biz həbsxanada da onların misal üçün durumları ilə xəbərləri izləyirik, yəni maraqlanırıq, edirik. Sözsüz ki, bu çox acı bir şeydir ki, insan, mən indi bəzən ola bilər ki, həbsxanada misal üçün elə bir insanlar var ki, həqiqətən cinayətlər işlədiblər. Bir insanın ömür billa sadə bir həyat tərzi yaşaması, heç cinayətkarlarla oturub durmaması, sair ilaxır o insanın özünün cinayətkarların içərisində olması, öz, misal üçün, fərdi ibadətlərini sair etməməsi, adi bir xoşa gəlməz hallarla üzləşməsi görürük ki, nə qədər çətindir. Mən elə savadlı qardaşlar tanıyıram ki, onlar getdilər, elə bir anda həbsə düşdülər və çıxdılar ki, az bir zamanda gördük ki, o cür onların saç-saqqalı belə ağardı. Ona görə biz çox istəyərdik ki, özü də ki, elə bir hala düşürlər ki, əksəriyyətinin işləri də həqiqətən onlara çox yüksək müddətdə misal üçün, cəza edirlər. Misal üçün, bəzən görürsünüz ki, ondan Söhbət haqqı səhbs olunanlardan gedir, qeyd edirlər. Əlbəttə, mən misal üçün,
vicdan məhbusların nəzərdə tuturam ki, bəzi insanlar var ki, hətta ciddi cinayət işləri törədirlər, gedirlər, məsələn, bir il, iki il, misal üçün, cəza alırlar. Amma bəziləri var ki, bir fikrin üzərində, bir sözünün üzərində, misal üçün, gedir 10 ildən daha çox artıq cəza yatırlar. Biz bu müqəddəs ayda həqiqətən hər zaman o cür insanları dualarımızda yad eləmişik, hər zaman onların hər zaman qapılarının açıq olmasın, arzulamışıq, qardaşlar da var, hər zaman maraqlanırlar, hər zaman onlardan, misal üçün, xəbər gətirirlər, hər zaman onlar baxmayaraq ki, bu cür sıxıntının içərisində olduqlarına baxmayaraq, yenə də öz pozitiv enerjilərini qorumağa çağırırlar və öz fikirlərini bildirirlər ki, narahat olmayız, biz bacardığımız qədər edirik. Düzdür, bunların içərisində mənəvi aura var, çətinliklərə qarşı sinə gərmək var. Lakin bu demək deyir ki, çox təəssüflər olsun ki, heç adam istəməzdir ki, onlarının ömürlərinin xoş günləri dörd divar arasında keçsin, ailələrindən uzaq keçsin, bayramlarını təbrik edə bilməsinlər, sair çətinliklərindən keçsin. Ona görə də ki, çox istəyərdik ki, həqiqətən çox istəyərdik ki, onlar tez bir zamanda azadlığa çıxsınlar və aramıza qatılsınlar və xeyir işlərdə, cəmiyyətin maarifləndirməsində öz işlərini görsünlər inşallah. Yəni ki, onların bütün haqsız həbs olunan digər siyasi və vicdan məhbuslarının da azadlığını arzu edirik bu bayram günündə. Təşəkkürümü bildirirəm Fərid bəy, gəldiyiniz üçün, suallarımızı cavablandırdığınız üçün və sizin timsalınızda bütün özünüz vurğuladığınız kimi düzgün adamları, bayramlarını təbrik edirik Kanal 13 və Aktual Verilişi adından. Aktual Verilişi bugün işini yekunlaşdırır. Növbəti görüşlərə dək salamat qalın və bir daha bayramınız mübarək.